Mən 1854-cü ildə bahar aylarında Şuşa şəhərində anadan olmuşam. ...12 yaşında məni məktəbə göndərdilər. 3 ayın ərzində Quran oxumağı öyrənib, yazıya başladım. Bir ildən sonra məni Şuşa şəhərinin Mülkiyə məktəbinə verdilər. Burada rus dili dərs almağa başladım. 1868-ci ildə yazıq anamın gözyaşlarına baxmayaraq üz tutdum Bakıya. Bizim ailə çox kasıb idi. Atam xəstə idi. Ailəni anam idarə edirdi. O vaxtlar yadıma düşəndə indi də ürəyim parça-parça olur. ...1868-ci ilin avqustunda Bakı Realni Gimnaziyasında arıq, uzun boylu bir yeniyetmə imtihan verirdi. Onun adı Nəcəf bəy idi. Hazır cavablığı, bir qədər də baməzəliyi müəllimlərin xoşuna gəldi. Onu Realni Gimnaziyasının ikinci sinfinə qəbul etdilər. 1874-cü ildə Nəcəf bəy məktəbi gümüş medalla bitirdi. Həmin ilin avqustunda o, müvəffəqiyyətlə imtihan verib Peterburq Universitetinə daxil oldu. Lakin Peterburqun havası onun səhhətinə pis təsir göstərirdi. Qızdırma onu üzüb taqətdən salırdı. Ona görə də o, təhsilini Moskvada Petrovski-Razumovski Kənd Təsərrüfatı və Meşəçilik Akademiyasında davam etdirməli oldu. Havası soyuq Moskvada üstümü örtməyə bir yorğanım belə yox idi. Gecələr dünya malından təkcə gümanım gələn bircə palazımı üstümə çəkirdim. Hərdən oturub axırımın necə olacağı haqqında fikir eləyirdim. Nəcəf bəy Vəzirov bədii yaradıcılıq aləminə böyük ideallarla gəlmişdi. Onu sənət dünyasına gətirən istək hər şeydən əvvəl 19-cu yüzilliyin vacib ictimai-siyasi məsələlərini bədii əsərin təsvir obyektinə çevirmək, cəhalət, nadanlıq girdabında boğulan həmvətənlərinə tərəqqi yollarını göstərmək olmuşdu. Xalqının mariflənməsi və xoşbəxtliyi onun böyük idealı idi. O istedadının gücünü, bilik və bacarığını bu yolda sərf etməyi böyük səadət hesab edirdi. Ona görə də nə təqib, nə həbsxana, nə də qarlı Sibirə sürgün onu qorxutmurdu. Jandarm idarəsinin diqqətini cəlb edən Vəzirov, Çar II. Aleksandrın bilavasitə göstərişi ilə təqib olunmağa başlandı. 1878-ci ildə martın 9-unda Çar II. Aleksandr yazılı surətdə göstəriş verir. Göstərilən şəxsə diqqət eləmək lazımdır. Az sonra Moskva Quberniya Jandarm İdarəsi Polis Departamentinə bildirir ki, Qafqaz əhli Nəcəf bəy Akademiyanın Meşəçilik Şöbəsinin 4-cü kursundadır. Qafqazlı tələbələrin dərnək təşkilatçısı hesab edilən Vəzirov, zərərli, dövlət əleyhinə olan əqidəsi ilə öz dərnəyinə qüvvətli təsir göstərir. Təhsil illərində Nəcəf bəy bədii publisistik yazılarını Əkinçi qəzetində çap etdirir. Həsən bəy Zərdabi ilə daima məktublaşır. Ağıçı hekayəsini Əkinçidə çap etdirir. Nəcəf bəy tərəqqipərvər bir ziyalı kimi müasirlərinin də diqqətini cəlb edir. Seyid Əzim Şirvani gənc ədibə böyük ümidlər bəsləyərək yazırdı. Vəzirov bəlkə eyliyə imdad, qıla bu qövmü elm üçün irşad. Vəzirov Akademiyada Əsgər bəy Adıgözəlov Görani ilə də yaxından tanış olur. Hər iki gənc böyük məhrumiyyətlərə baxmayaraq vətənə qayıtmaq həsrəti ilə yaşayırdılar.
Həsən bəy Zərdabiyə məktublarının birində Vəzirov yazırdı. Bircə şeylə təskinlik tapırdıq ki, tezliklə doğma vətənimizdə olacaq. ...1878-ci ildə Petrovsk-Razumovsk kənd təsərrüfatı akademiyasını bitirən Vəzirov elə həmin ilin noyabrında Gəncə quberniyasının Tərtər nahiyəsinə meşəbəyi təyin edilir. 1880-ci ilin iyulunda ikinci dərəcəli meşəbəyi kimi Dilicana işə göndərilir. Meşəbəyi vəzifəsində çalışarkən Nəcəf bəy öz ixtisası üzərində dərindən çalışır. Azərbaycanın zəngin meşələrini bir mütəxəssis dendroloq kimi öyrənir. Uzun illərin müşahidə və təcrübəsi nəticəsində Azərbaycan meşələri haqqında ilk elmi əsərini yazır. Meşədə palıd möhkəm və qiymətli ağacdır. Ömrü uzunu suda, quruda, təmiratda artıq dərəcədə davamlı əlavə cihazlar üçün gözəl maddədir. Meşə içində lüləsi təmizlənmiş, başında çıqqası əzəmətli ağacdır. Odur ki, palıd meşənin ən zinətli ağacı hesab olunur. Palıdın zahirinə baxanda uca boyuna, tünd göy yarpaqlarına görə onu qeyr ağaclardan fərqləndirib fəzilət verilməlidir. Palıd çox yaxşı əmələ gəlir. Dərin, təzə tər, qumlu sugilli torpaqda. Onun əmudu kökü yerə bir səcəndən artıq daxil olur. Onu heç bir tufan kökü ilə yerə yıxa bilməz. Qanadları yıxılar, amma özü dayanar yerində. Bizim meşələrdə neçə qisim palıd ağacları vardır. Ən məşhuru ikidir. Biri adəti yaylaq palıdı, o biri qışlıq palıdıdır. Adəti palıdın toxumu iki qalın fəlqədən əmələ gəlir. Şivlərə birləşən adi palıd qurudu. Toxum yazda yerə səpiləndən iki həftə sonra cücərib çıxır. Fəlqəsi isə qalır torpaq altında. Əvvəlinci 10 ili palıd çox gec əmələ gəlir. Ona görə onları tez bitən ağaclarla qarışdırırlar. Toz ağacı, qarağacla. Bu ağaclar palıdın yanlarını basır, kölgə eləyir, aşağıdan budaqlanmağa qoymurlar və palıd uzanmağa başlayır. 100 ildən sonra dayanır, amma yoğunlanmağı davam eləyir. 150-200 ilə qədər. Yaylaq palıdının kökü torpağa qış palıdının kökündən dərin gedir. Abu havanı, istiliyi sevir. Palıd, işıq sevən ağacların cümləsindəndir. Yazıçı kimi Nəcəf bəy Vəzirovun qismətinə böyük yaradıcılıq xoşbəxtliyi düşmüşdür. O, ədəbi fəaliyyətinin lap ilk addımından üzərində 19-cu əsr Azərbaycan ədəbiyyatının iki böyük xadimi Mirzə Fətəli Axundzadənin və Həsən bəy Zərdabinin qayğısını hiss etmişdir. 1873-cü ildə ilk dəfə Bakıda Rus teatrına gedir. Səhnə sənəti ilə tanış olan Nəcəf bəy, ana dilində bu qəbildən əsər axtararkən Həsən bəy Zərdabi ona Mirzə Fətəli Axundzadənin təmsilatını verir. Bu hadisə onun yaradıcılıq taleyində mühüm rol oynayır. Nəcəb bəy, biz müsəlmanlar uşaqlarımızın oxumasına daha çox diqqət yetirməliyik. Başqa millətlər bu işdə bizdən çox irəlidədir. Bizdə isə... Həsən bəy, çox fikir eləmə. Vaxt gələr, bizim uşaqlar da dəstə-dəstə məktəbə axışarlar. Buyur, ustad.
Bunun üçün çox iş görmək gərəkdi. Xalqın gözünü açmaq lazımdır. Məktəblərin sayını artırmaqla yanaşı, öz dilimizdə qəzetlər çap eləməliyik. Buyurun. Doğru buyursunuz, ustad. Bu işdə oxumuş müsəlman inteligentlərinin üzərinə çətin həm də şərəfli bir vəzifə düşür. Bilirsiniz, ustad. Bugün dərs vaxtı gimnazistlərdən biri məndən soruşdu ki, bizdə teatro var. Doğrusu bilmədim o uşağına cavab verim. Amma mən gənc gimnazistlərə Moskvada, Peterburqda gördüyüm tamaşalardan bəhs elədim. Onlar da çox məmnun qaldılar. Teatro başqa xalqlarda çoxdan vardır. Teatr səhnəsindən bir çox həqiqətləri xalqa daha tez çatdırmaq olur. Teatr insanı həm güldürür, həm də düşündürür. Meydanlarda oyunbazların çıxartdıqları oyun vaxtı cəmaatın necə sevinib, əl çalıb güldüklərini görmüsən də. Hə, Şuşanın meydanlarına nə qədər desən oyun çıxardan mütriblər var. Təkcə Şuşada yox, elə Bakının özündə Lotu Cabbar adla tanınır. Doğrudur. Həsən bəy, amma gəlin etiraf eləyək ki, Rusiya səhnələrində gördüyümüz tamaşalar tam fərqlidir. Düz buyurursunuz. Çünki Rusiyanın səhnələrində özlərinə bütövlükdə teatr işinə həsr eləyən dram yazarlar, aktyorlar, rejissorlar, teatr təşkilatçılar var. Bizdə isə... Məyər bizdə dram yazan yoxdur? Var, niyə ki? Özü də Nuxadandır. İndi Tiflisdə yaşayır. Həm də dram əsəri yox, komediya yazır. Ruslar da, gürcülər də onun komediyalarını ev səhnələrində tamaşaya qoyublar, amma bizim özümüz yox. Adı da Mirzə Fətəli Axundzadədir. Mirzə Fətəli Axundzadə. Ustad, deyirəm bəlkə elə bahar bayramı ərəfəsində, lap elə Novruz bayramı günü. Onun komediyalarından birini bizim gimnazistlərlə tamaşaya hazırlayaq. Nə deyirsən? Çox gözəl fikirdir. Məndə onun əsərlərinin Tiflisdə çap olunduğu təmsilatı var. Oradan ya Hekayət-i Vəziri Xanilənkəran, ya da Hacı Qara komediyasını seçərim. Sağ ol, Həsən bəy, sən məni sevindirdin. Amma gərək bu sevinci mütləq gimnazistlərlə paylaşım. Bəli, axı kimsə bu işi görməlidir. Görünür, bu da bizim taleyimizə yazılır. Doğrudur, buyur ustad. Nəcəb bəy, ancaq sən bu tamaşa qurmaq işinə Əskər ağa Göranını da dəvət elə. O özü də bu işə çox həvəslidir. Oldu, Həsən bəy, arxayın ol. Onun təşəbbüsü və Həsən bəy Zərdabinin dəstəyi ilə Bakı Realni Gimnaziyasında oxuyan tələbələrin iştirakı ilə Mirzə Fətəli Axundzadənin Vəziri Xani Lənkəran komediyasını tamaşaya qoyur. Sonradan Mirzə Fətəli Axundzadə ənənələrinin ilk davamçısı olmaqla dram əsərləri yazmağa başlayır. İlk qələm təcrübəsi Əti Sənin, Sümüyü Mənim, Qara Günlü, Ev tərbiyəsinin bir şəkli kimi kiçik həcmli piyeslər olur. Həh, teatra həvəs məni qələmə sarılıb dram əsərləri, komediyalar yazmağa vadar etdi. Yadımdan heç çıxmaz. Realni məktəbin gimnazistləri ilə Novruz bayramında oynadığımız tamaşadan sonra Həsən bəyin də, Əskər ağanın da, mənim də sevincdən gözlərimiz yaşarmışdı. Ən maraqlısı, Qafqaz qəzetində Hekayət-i Vəziri Xani Lənkəran komediyasının tamaşası haqqında dərc olunan məlumatı oxuyan Mirzə Fətəli Axundzadənin Həsən bəyə göndərdiyi sevinç dolu məktubu idi. O bizlərə təşəkkür edərək belə yazırdı. Mən qocalmışam. Yaxın vaxtlarda ölümümü gözləyirəm. Lakin bu xəbər mənim ömrümü 10 ildə artırdı. Həh, məni də işıqlı fikirlərimə görə qulluqdan çıxartdılar. Qulluqdan xaric olunduqdan sonra öz milli ədəbiyyatımla məşğul oldum. Nə qədər gücüm vardısa, bacardığım qədər yazdım. Ömrüm nə qədər varsa, yenə yazacağım. İndiki zaman tərəqqi zamanıdır. Və tərəqqi etməyən xalq günü gündən tənəzzül edib puç olacaq. Biz də gərək günümüzü fota verməyib çalışaq.
Nəcəf bəy Vəzirov bütün düşüncə və varlığı ilə maarifçi idi. Bu da bir həqiqətdir ki, maarifçi realistlər öz əsərlərinin mövzusunu fantaziyadan, mücərrəd xəyallardan deyil, real varlıqdan, ziddiyyətli həyat səhnələrindən alır. Tipik hadisələr və insan obrazları təsvir edirlər. Nəcəf bəy Vəzirovun bir-birinin ardınca yazdığı Daldan atılan daş topuğa dəyər, Sonrakı peşmançılıq fayda verməz, Adı var, özü yox, Pəhləvani zəmanə, Yağışdan çıxdıq, yağmura düşdük komediyaları və Müsibət-i Fəxrəddin faciəsi də bu qəbildən idi. Müsibət-i Fəxrəddin əsəri ilə Nəcəf bəy Vəzirov Azərbaycan ədəbiyyatı tarixində faciə janrının əsasını qoymuş oldu. Faciədə təsvir olunan hadisə 19-cu əsrin 80-ci illərində cərəyan edir. Əsərdə dramatik konflikt müsəlman ailələrində hökm sürən qan intiqamı üzərində qurulmuşdu. Canım sənə qurban olsun, Fəxrəddin. Mənim bura gəlməyimi gərək heç kəs bilməsin, oğul. Yoxsa o məlun oğlu məlun ikimizi də boğar, dar ağacına çəkdirir. İndi mən gedim, başa dönüm. Mən gedim. Səadət xanım təbəqqə elədi ki, burada qalmayıb gedəsən, oğul. Bir də dedi ki, məni görməmiş Fəxrəddin getməsin, bala. Ürünəm. Mən buradan heç yana gedə bilmərəm. Əvvəl ona görə ki, dəxi icrana tabım yoxdur. Mənim saadətdən də ayrı düşəcəyi taqətim ola bilməz. İkincisi, o işlər ki, mən belə başlamışam, onları qoyub gedə bilmərəm axı. Düzü, mən adam öldürən deyiləm ana, amma Allahdan savayı onu mənim əlimdən heç kim ala bilməz. Əgər bilsəm ki, saadət məhəbbətin bir dəqiqə məndən kəsibdir. İkinci dəqiqə bu dünyada mənim axır nəfəsimdir. Sürünən əv, təvəqq edirəm sözlərimi bircə-bircə saadətə yetirəsin. Arxeyn ol, bala. Bu dünyada hər nə etsəm, yalnız o məhəbbətin gücü eləyə bilərəm, əssalam. Fəxrəddin, Fəxrəddin, bala. Saadət xanım yaxşı bilir ki, sən kimsən ondan ötürü. Sən də yaxşı bilirsən ki, Saadət xanım kimdir səndən ötürü, ay oğul. Gecə keçir başa dönüm. Allah sizi salamat eləsin. Bir-birinizdən ayırmasın. Xatadan, baladan uzaq olasınız, ay bala. Mən gedim, daxı mən gedim. Xuda hafizə. Xuda hafizə. Maarifçiliyin estetik prinsiplərindən irəli gələrək, ədəbin komediyalarının hamısında məxsusi, ümumi bir cəhət var. Onun komediyalarında iştirak edənlər bir-birinə zid iki cəbhəyə ayrılırlar. Dramaturqun tənqid etdiyi tiplər, digəri isə yeni cəmiyyətin nümayəndəsi kimi təqdir edilən surətlər. Onlar yazıçının idealının ruporuna çevrilirlər. Nəcəf bəy Vəzirovun Yağışdan çıxdıq, yağmura düşdük komediyasında tacir ailəsində baş verən məişət hadisələrinin fonunda 19-cu əsrin 80-ci illərindən etibarən Azərbaycan həyatında hiss olunan maarifçi ziyalıların fəaliyyəti özünü biruzə verir. Əşrəf bəy sadəcə yazıçının müsbət idealını ifadə etmir. O həm də müsəlman məişətində islahat aparıb, onu yenidən qurmaq ideyasını irəli sürür. Komediyanın əsas qəhrəmanı Hacı Qəmbərdir. Atırdan, qutlardan, fəhləfəhləm Bir də ki, mən tək gözəl olmasa Bir də ki, mən tək gözəl olmasa O ev viran olub dağılmaq yerim Qadamim əlalım, başına məndirim Ay xanım, dursaldan, mənimdən ayrılım Məhəmməd Füzuli adına əlyazmalar institutu Milli mədəniyyətimizin, ədəbiyyatımızın, tariximizin yazılı abidələri bu məkanda qorunur. Bu yazılı mənbələrlə yanaşı 19-cu əsrin ikinci yarısından başlayaraq
20-ci yüzillikdə yaşayıb yaratmış alim, şair, ədəbiyyat və mədəniyyət xadimlərimizin şəxsi fondları da zəngin bir xəzinə kimi burada mühafizə olunur. Bu qiymətli xəzinə içərisində Nəcəf bəy Vəzirovun da şəxsi fondu var. Ədibin şəxsi fondunda olan tərcümə-i halı, yaradıcılığını açıqlayan çoxsaylı materiallar, dram əsərləri, Hacı Lənətullah, Keçmişdə Qaçaqlar, 35 il bundan əqdəm, Qəzviyyə, Tazə əsir, Nə əkərsən, onu biçərsən, Pul düşkünü Hacı Fərəc və başqa felyetonları, məktubları, eləcə də 40 illik yubileyi münasibəti ilə telegramlar, qəzet yazıları vardır. Şəxsi fondda Nəcəf bəyin kənd təsərrüfatındakı fəaliyyətini əks etdirən sənədlər də var. Ən maraqlısı isə bu sənədlər arasında elmi bioloji əsər, Azərbaycan meşəçiliyinə həsr olunan palıd əsərinin olmasıdır. Nəcəf bəy Vəzirov 1905-ci il inqilabından sonra da dramaturji yaradıcılığını davam etdirir. Ağa Kərim xan Ərdəbili, Pul düşkünü, Hacı Fərəc, Keçmişdə qaçaqlar piyeslərini, Sovet dönəmində isə Təzə əsrin İbtidası adlı əsərini yazır. Ey, yaşamın! Gecə gündüz əlində tüfəng durarsan bu qapının ağzında, heç kəsi bunların yanına qoymazsan, qandın mı? Qapını da bağlarsan. Bir balaca dayan. Ola bilərmi? Bir qocaya cahıl arvad tapıb verəsiz. Bizə burada həyan olsun. Xeyr, xanım. O ixtiyar məndə yoxdur. Və ağlım belə kəsir ki, naçarlıq da ona razı olmayacaq. Sən müsəlmansan, ya nə? Əgər müsəlmansan, layiqdirmi sənin adına, qeyrətinə ki, bir müsəlman arvadını və qızını yad bir kişiyə tapşırıb gedəsən. Eyibdir sənin üçün. Mən padişah nökəriyəm. Borcumdur, hər nə buyursalar ona əməl edim. Mənim çörəyim buradan gəlir. Belə məlum olur ki, sizin gözünüzdə dünya malı qeyrətdən, namusdan artıqdır. Belə olan surətdə bizim danışmağımız artıqdır. Gedə bilərsən. Tez ol! Qapını bağla! Çıx buradan! Dünyanın işinə bir bax. Berni adlı bir yəhudi öz kitabında yazır. Özümü sevirəm. Külfətimi özümdən artıq sevirəm. Külfətimdən də artıq vətənimi sevirəm. Bu cənab yalnız anadan doğulduğu şəhəri özünə vətən hesab eləyib, onu külfətimdən artıq sevirəm deyib. Hərgah onun vətəni Azərbaycan kimi gözəl dağlı, çəmənli, varlı olsaydı, o vaxt görəsən o nə dil ilə, necə sözlərlə öz məhəbbətini ona bildirərdi. Yəqindir ki, yazardı. Gözəl Azərbaycan, uca dağlarına canım qurban, laləli çiçəkli çəmənlərinə malım qurban, soyuq bulaqlarına, meyvəli bağlarına balalarım qurban. Hansı millətin Muğan çölü, Mildüzü, Şirvan, Naxçıvan kimi bənzərsiz təbiəti, Abşeron kimi zəngin torpağı var. Heç bir millətin, yaşa vətənim, yaşa, çox yaşa. Ömrünün son illərində Nəcəf bəy Vəzirov Ağamallı oğlu adına kənd təsərrüfatı suvarma texnikumunda
meşəçilik üzrə mütəxəssis müəllim kimi çalışır. ...1926-cı ildə Şamaxı yaxınlığındakı Çuxuryurtda vəfat edir. Onu Bakıda dəfn edirlər. Nəcəf bəy Vəzirovun yaradıcılığı 19-cu əsrin sonu, 20-ci əsrin əvvəlində Azərbaycan həyatının işıqlı və kölgəli tərəflərinin dolğun təsvirini verən canlı bədii salnamədir. Bu bədii salnamənin marifçilik işığı 21-ci yüzilliyə də öz nurunu saçmaqdadır.